Salam əziz tələbələr, abituriyentlər və ingilis dili öyrənən hər kəs. Deməli, mixed testlərdə zamanlardakı mixed testlərin biz 48-ci sualındayıq. Burada before 48-ci sualda before qaydası var. Beforedan qabaq demişdik ki, biz hədlər götürməliyik. Hədlər olan ki, cavabımız var və keçmiş zaman olduğu üçün called olacaq və axırda hədlə did arasında qalırıq. Biz buna nəyə baxmalıyıq? Baxırıq, burada sual cümləsidir. Əgər birinci cümləni hansı zamanla vermişiksə, cavabını da eyni zamanda verməliyik. Deməli, had ilə sual verdiyimiz zaman bunun cavabını da hadlə verməliyik. Had she finished və yes she had olmalı. Yəni, eyni zamanda verməliyik sualını da. Sonra burada da eyni qaydada before'un qaydası var deyə hədləri götürürük. 2 dənə hədimiz var. Invited var. Amma burada will invited verib səhvdir. Həm də did yox, had olmalı idi. Qalır elə B variantımız. Sonra ego var burada birinci tərəfdə. Ego keçmiş sadə zaman, yəni arrivedlər olmalıdır və since then deyirsə o vaxtdan bəri və biz burada had yox, haven't seen B variantı. 51-də ego keçmiş sadə zamandır. Leftləri götürürük. Qalır A və Y variantının arasında. Since then o vaxtdan bəri deməkdir və calls indiki zamanda olmaz. Has called olmalıdır. Yəni Y variantı. Sonra 52-də when-dən sonra have-lər olmaz, will-lər olmaz, met-lər qalar, met. İkinci tərəfdə isə yet olduğuna görə və deyir ki, hələ orada məzun ola, yəni bilməmişdi. Onu tanış olanda o məzun ola bilməmişdi. Burada da has inkarda deyil, zaten həm də bizə lazımdır keçmiş bitmiş zaman metə görə. Olacaq hadn't graduated. Yet inkar və sual cümləsində işlənir. Sonra 53-cü sualda when Paul found you, found keçmiş zaman olduğuna görə biz have-ləri çıxırıq, will-ləri çıxırıq. Did you do, bir də were you do. Yəni were you doing onlar 1 və 3. Yəni eyni zamanda uzlaşmalıdır. Sonra 54-cü sualda when you got the message, got keçmiş zamandır. Biz onda have-ləri çıxırıq, have-ləri, will-ləri çıxırıq. Qalır 2 və 4. Yəni D variantı. Were və did. Sonra by last Monday, he all information he for. Deməli, by last Monday, demək keçən bazar ertəsinə qədər bu adətən keçmiş bitmiş zamanın göstəricisidir. Keçmiş bitmiş zamanda zaten keçmiş sadə zamanı uzlaşır, belə bir cavabımız qalır. Diğerlerine baxaq, found-la will uzlaşmaz zaten. Have found, he-dən sonra have yox, has gəlməlidir, səhvdir. Yəni he-dən sonra have gəlməz, səhvdir. Və he had-lə də are uzlaşmır, səhvdir, qalır C variantı. Had found və looked for. Və by adətən by keçmiş bitmiş zamanın göstəricisi kimi işlənir. By 5 o'clock yestədir, yəni keçmiş zamanda, keçmiş amma bitmiş zaman, yəni hədlər götürürük və hədlə də təbii ki will uzlaşmaz, qalar Y variantı. Had reached-lə planned. Sonra 57-də I consider this his application in 2 days. In 2 days gələcəyə aid bir göstəricidir. 2 gündən sonra deməli. 2 gündən sonra deməli bu will be accepted olacaq. Çünki gələcək zamana aid bir sözdür. Deməli, after'ın qaydasını dedik bayaq. Deməli, after'dan sonraki boşluqda had, əvvəlində isə keçmiş sadə zaman. Amma baxaq ki, burada uzlaşma pozulurmu, necə olur? Deməli, burada baxanda have-lə had uzlaşmaz. Deməli, belə cavab olmaz. Are-la will uzlaşır, amma after'dan sonra dedik will gələ bilməz. Will-lə would gələ bilməz. Burada C variantı will-lə was uzlaşmır. Yəni, burada would-la həm would uzlaşmır, həm də ki, after'dan sonra would gəlməz. Qalır burada is completed indiki zaman, will be displayed isə gələcək zamanla uzlaşır. Yəni, after'dan sonra keçmiş bitmiş söhbəti yoxdur burada. Əgər olsaydı, burada sadə keçmiş zaman, burada da keçmiş bitmiş zaman ola bilərdi. Amma bu belə də olur. Çünki indiki zaman isdir və will də gələcək zamanda uzlaşır. After'dan sonraki boşluqda biz will qoya bilmirik, amma əvvəlki boşluqda qoya bilirik. Yəni Y variantı. 59-cu sualda deməli after qaydası var. Yəni after'dan sonra will-lər olmaz, would-lar olmaz və have-lə had uzlaşma pozulub burada. Will-lə was uzlaşma pozulub burada. Qalır will be və is. Yəni will be shown və is entered indiki zamanla gələcək zaman uzlaşır. 60-cı sualda before'un qaydasına görə biz had seçirdik və sonra da sadə keçmiş zaman. Had bir cavabda var və keçmiş sadə zamandır və uzlaşma var. Y variantı.
61-ci sualda before-un qaydasına görə before-dan əvvəl keçmiş, bitmiş zaman work, had worked, ikinci tərəfdə isə promoted olur, yəni C variantı düzdür. Sonra 62-ci sualda deməli for 30 minutes 30 dəqiqədir ki, for olanda indiki bitmiş zaman olur adətən və indiki biliş və keçmiş bitmiş. İkinci tərəfdə də yet varsa yenə have-in has-in inkarı olmalıdır. Və ikinci tərəfdə has-in inkarı var, birinci tərəfdə də has var. Deməli elə B variantı düzgün cavabdır. For-a görə has been, yet-ə görə hasn't found. Deməli 63-cü sualda deməli biz burada if var, amma burada bu suallarda diqqətli olmaq lazımdır. Bu tamlıq budaq cümləsidir. Asked, wanted to know, nə bilim wonder kimi sözlərdə biz if-dən sonra had falan qoya bilirik. Sadəcə uzlaşmaya baxaraq indiki və keçmiş uzlaşmır, keçmiş və indiki, indiki bitmiş, keçmiş bitmiş, indiki keçmiş zamanla indiki bitmiş olmur. Asked-la keçmiş saat bitmiş zaman uzlaşır və burada if-dən sonra had gəlməsi təcrübə deyil. Çünki burada if deməli əgər mənasını deyil, məsələn mı mənasını verir, ki mənasını verir. Deməli mən Johndan soruşdum ki, o konsertdə mahnı oxuyubmu? 64-cü sualda deməli last year dediyinə görə keçmiş sadə zaman olacaq. Traveled'lar qalır və ikinci tərəfdə də every day və uzlaşmaya baxarıq. Burada əslində heç bir şey lazım deyil. Burada traveled-la were uzlaşır, go uzlaşmır. Traveled-la state uzlaşır, go uzlaşmır. Amma traveled, state və went üstə uzlaşır deyə biz D variantını götürürük. 65-də showed her children the clothes for them. Show keçmiş zaman olduğu üçün biz keçmişlə keçmişlər götürməliyik. Bu hamısı indiki zaman, gələcək zamanda. Had bought keçmiş zaman. Both Nick and Mary, but neither of them. Burada ikinci tərəfdə bizim göstərilir və orada bizə tanış olan bir söz neither var. Neither'dan sonra inkar olmaz. Çünki özü zaten inkardır. Bunları çıxırıq. Qalır C və D variantı. Burada da both Nick and Mary 2 nəfər olduğuna görə won't S olmaz. Səhvdir. Qalır. Olar D variantı. Want olur. İkinci tərəfdə də neither of them-ə görə neither-ın xəbəri tək olur deyə no olur. Yəni C variantı. Uzlaşmadan başqa burada həm də mübtədə xəbərdə bir-birinə mübtədə xəbərlə uzlaşması da lazımdır. Burada 1990-cı ildə isə keçmiş sadə zaman olmalıdır. Hədləri çıxırıq, publishedlər qalar. Və since then o vaxtdan bəri deyirsə, o zaman have has olmalıdır. Yəni o vaxtdan bəri milyonlarla, 20 milyondan çox kopyası satılır. Yəni satılır. 68-ci sualda 2000-ci ildə deyirsə, bu keçmiş sadə zamandır. Since then deyirsə, have has olmalıdır. Achieved və has gained olur. 69-cu sualda 3 weeks ago. Ago keçmiş sadə zamandır. Keçmiş sadə zaman burada isə since departure yenə indiki bitmiş göstəricisidir. Və left-lə deməli have has olmalıdır. Yəni A variantı. Burada last year var. Keçmiş sadə zaman made-lər götürürük. İkinci dəfə də since then olduğu üçün indiki bitmiş zaman olur. Yəni hasn't made olacağı variant. 71-də deməli afterdan sonra deməli nə olmalıdır? Keçmiş bitmiş zaman, sonra isə keçmiş sadə zaman. Bu ola bilir. Digərlərinə baxaq. Məsələn, had-lə read ola bilər. Keçmiş zamandan keçmiş ola bilər. Burada understand-lə will ola bilər. Will olmur. Burada have-lə read uzlaşmır. Yəni understood-lə have uzlaşmır. Qalır bu iki uzlaşma, amma sadəcə afterdan əvvəl yox, sonrakı boşluqda biz had götürməliyik. Çünki tərcümə elədik. Mən başa düşdüm ki, mən onu bir neçə dəfə mən deyib bunu çətin başa düşdüm. Bir neçə dəfə oxuduqdan sonra, deməli bir neçə dəfə daha əvvəl oxumuşam ki, sonra başa düşmüşəm. Yəni oxumaq prosesi başa düşməkdən daha əvvəl olub deyə ona görə oxumaq prosesinə biz had read deyirik. Had read variantı. 72-də after'ın qaydasına görə yenə had olmalıdır özündən sonra. Will olmur və bunlara görə bir dənə cavabımız qalır. Found-la had completed var. 73-də ego var. Ego keçmiş sadə zamandır və since when isə bitmiş, indiki bitmiş zamandır. Did move olur, digərlərini çıxırıq və burada isə will'i çıxırıq. Burada since then-ə görə biz, burada since when-ə görə olur have now.
Deməli, 74-də will-ləri çıxırıq. Join indiki zaman olduğu üçün indiki zaman gələcək zamanla uzlaşır, yəni C variantı. 75-ci sualda ego keçmiş sadə zaman göstəricisidir, since isə indiki bitmiş zaman göstəricisidir. Deməli, ego olduğu üçün will-ləri, həzləri çıxırıq, both qalır və since indiki bitmiş olduğu üçün biz had deyil, həzi götürürük. Çünki o vaxtdan bəri deyil, bu zamanlar yetişir. Sonra burada ego var yenə, ego keçmiş sadə zamandır, wrote olunlar götürürük və hələ də deyir ki, hələ də bu olmayıb deyə indiyə qədər və hələ də çap olunmayıb deyə bunu hasn't götürürük. Hadn't olmur, çünki bu keçmiş bitmişdir. Bizə lazımdır ki, anam deyir 4 il əvvəl şeir yazıb, amma hələ kitab çap edilməyib. Yəni bu hələ də proses edilməyib deyə bu indiki bitmiş zamana aiddir. Burada da indi eyni qaydadadır. Kate ego deyirsə, keçmiş sadə zamanlar götürürük və yet olduğu üçün having has'ın inkarını qoymalıyıq. Çünki hələ də öyrənməyib deyir. Yolları hələ öyrənməyib. Köçüb 3 ildən əvvəl, amma hələ də yolları öyrənməyib. Sonra 78-ci sualda deməli, since morning deyirsə, indiki bitmiş zaman olur və ikinci tərəfdə isə yet var, yenə indiki bitmiş zaman olur. Baxırıq. Deməli, əmüzar olmaz birinci səhvdə, had-lə don't uzlaşmır, qalır A və B variantı. Deyir, mən səhərdən da qolbağımı axtarıram, amma hələ tapa bilməmişəm. Bu söhbət indidən gedir. Bu keçmiş bitmişlə əlaqəsi yoxdur. Həm uzlaşma pozulub, həm də burada mənacə cəhətdən oynur. Burada for about 2 days deyirsə, for vardırsa müddət bildirir və indiki bitmiş zamandır adətən. Və həfəz olmalıdır burada. Adətən həfəz olur və digər tərəfdə isə uzlaşmaya görə izlə deyil. Deməli, usually dediyinə görə bunu indiki davam edici yox, indiki sadə zamandan uzlaşır. Yəni olur yevalı. İndiki bitmiş, indiki sadə və indiki ilə davam edici ilə uzlaşa bilər, amma usually göstərisinə görə biz buna indiki sadə zaman götürürük. 80-ci sualda isə deməli, she first part of program for about 6 months, 4 deyirsə müddət bildirir və bu həfəz olmalıdır. Teachers'lar gedir, həfəz olur və digər tərəfdə isə usually indiki sadə zaman olduğu üçün is teaching yox, teachers olur. Yəni devam edir. 81-ci sualda deməli, for 2 hours dediyinə görə həfəz had ola bilər, amma burada had-lə returned uzlaşmır. Burada had been waiting-dən returned uzlaşır və been-dən sonra zaten keçmiş sadə gəlib. Digər cavabların niyə olmadığına baxaq. Deməli, burada have indiki zamandır, return keçmişdir, were keçmişdir, return indidir, were keçmiş, return keçmişdir. Niyə olmur D variantı? Çünki burada for olduğuna görə, for 2 hours dediyinə görə bu bitmiş zamanların göstərisi. Yəni, bitmiş zamanlardan işlənir. Yəni, was were heç vaxt, was were indiki keçmiş davam edici zaman göstərisi heç vaxt for ola bilməz. Burada da for 2 hours deyirsə yenə for-a görə biz have, has, had-i götürməliyik, digərlərini çıxmalıyıq. When-dən sonra yenə uzlaşmaya baxırıq. Had-lə comes uzlaşmır, have-lə came uzlaşmır, qalır nə had-lə came uzlaşır, yəni C variantı. 83-cü sualda for about an hour, yenə burada for müddət bildirir. Müddət olduğuna görə biz burada was-u çıxırıq və has-ı çıxırıq. Deməli, burada has-lə came uzlaşmadığı üçün bu çıxdıq. Bu cavabı qalır A və B. Yəni, have indiki zaman, had keçmiş bitmiş zaman, amma uzlaşma burada pozulmamış olur. Had been talking-dan came. Keçmiş bitmişlər, keçmiş sadə zaman. 84-cü sualda will-lər indiki bitmişdən sonraki boşluqda will-ləri çıxırıq. Come indiki zamandır və indiki zamanla təbii ki, will gələcək uzlaşa bilər. Yəni, C variantı. Və son sualımız, when-dən sonra biz will-i çıxa bilirik, digərləri qalır. Sonra uzlaşmaya baxırıq. Is-lə were uzlaşmır, shines indi də walk-la uzlaşmır, has indi də were-la uzlaşmır. Qalır A variantı. Was shining ilə walk uzlaşır, yəni A variantı. Suallarımız bitdi. Gələn həftədən passive voice məhsul növün suallarını edəcəyik. Sağ olun, hələlik.